Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hafta sonuna dek Abşeron yarımadasının isti hava dalgasının təsiri altında olacağı, havanın temperaturunun 37-40 dereceye çatacağı, zəif küləklərin əsəcəyi gözlənilir. Bu barədə Sfera, Azla Milli Hidrometeorologiya Xidmətinin rəisi Nazim Mahmudov bildirib. Onun sözlərinə görə yüksək temperatur, durğun və rütubətli hava şəraitində bəzi saatlarda bürkü yarana bilər. Şəhər mühitində gecə saatlarında da havanın temperaturu normadan yüksək olur. Bu tür hava şəraiti əksər əhali üçün əlverişsizdir. Belə günlərdə tez-tez maya qəbul etmək, günəş altında olarkən baş örtüklərindən və ya çətirlərdən istifadə etmək, açıq havada uzun müddət qalmamaq tövsiyə edilir. Özünüzü gün vurma və isti vurmadan qoruyun. Qeyd edək ki, havanın temperaturu iqlim normasından 4,6 dərəcə yüksəkdir.